Fevralın 1-dən növbəti 2 həftə ərzində 5-ci 9-cu sinif şagirdlərinin təhsillərini məktəbdə davam etdirmələri və ali təhsil müəssisələrində də qismən təhsilin bərpa edilməsi ilə bağlı qərarların verilməsi nəzərdə tutulur. Metronun açılması ilə bağlı qərar verilərsə, bu 5-ci və 9-cu sinif şagirdlərinin təhsillərini məktəbdə davam etdirmələri üçün şərait yarada bilər. Elə bu səbəbdən də Bakı Metropoliteninin mətbuat xidməti ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi Bəxtiyar Məmmədov bizə bildirdi ki, Bakı Metropolitenində sərnişin daşıma fəaliyyəti pandemiya dövründə bildiyiniz kimi Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarlarla tənzimlənir və ümumiyyətlə Metropolitenində sərnişin daşımanın dayandırılması və fəaliyyətin bərpa edilməsi yalnız bu qurumun səlahiyyətində olan bir məsələdir. Oktyabr ayının 19-undan Metropoliten sərnişin daşıma fəaliyyəti göstərmir və qəbul edilmiş son qərara əsasən də bu müddət uzadılıb. Lakin bütün bunlara baxmayaraq bilirsiniz ki, metropoliten çox mürəkkəb, şaxəli infrastruktura malikdir. Xüsusən də metropoliten yeraltı nəqliyyat vasitəsi olduğu üçün Bakının ağır hidrogeoloji şəraitində yerləşir və bu səbəbdən bu mürəkkəb infrastrukturun fəaliyyətinin tənzimlənməsi onun gələcəkdə metropolitendə sərnişin daşıma fəaliyyəti bərpa olunduqda hazırlıq səviyyəsinin ən optimal vəziyyətdə olması üçün daimi gündəlik rejimdə müxtəlif texniki proseslər həyata keçirilir. Bu texniki proseslər eyni zamanda metropolitenin normativ sənədləri və normativ tələblər əsasında qurulur. Bura ümumiyyətlə müxtəlif sahələr daxildir. Enerji sahəsi, ventilyasiya sahəsi, ümumiyyətlə yollara, tunellərə, baxış, stansiyaların vəziyyətinin sağlam durumda olması kimi məsələlər gündəlik rejimdə həll olunur. Bütün bunlar isə ona deməyə əsas verir ki, Nazirlər Kabineti yanında operativ qərarca metropolitendə sərnişin daşıma fəaliyyətinin bərpası ilə bağlı qərar qəbul edərsə, ümumi infrastruktur baxımından metropoliten buna hazır olacaq. Lakin sərnişin daşıma fəaliyyəti və onun bir çox məqamlarını məhz Nazirlər Kabinetinin yanında operativ qərargah müəyyən edir. Metropolitendə növbəti dəfə sərnişin daşıma fəaliyyəti bərpa olunarsa, bu kimi məsələlər də yalnız operativ qərargahın verəcəyi qərarlar və tapşırıqlarından asılı olaraq tənzimlənəcək. Onu da bildirək ki, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən yanvarın 25-dən şəhərlər arası və rayonlar arası hərəkətə icazə veriləcək. Yanvarın 25-dən sərnişin daşımanın fəaliyyəti ilə bağlı Bakı Beynəlxalq Avtovağzal Kompleksi və Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibləri ilə də əlaqə saxladıq. Hər iki qurumun rəsmisi bildirdi ki, gediş-gəlişlərə qoyulan məhdudiyyət qüvvədə qalır.